Paytaxtda isə hərbçilər yürüyüş edib. Respublika gününə həsr olunan yürüyüş Bakılılar tərəfindən maraqlı qarşılanıb. Tural Səfdərovun reportajı. Respublika günü münasibətilə Bakıda hərbçilərin nizami yürüyüşü keçirilib. Saat 12-dən Bakı qarnizonu qoşunlarının iştirakı ilə şəhərin müxtəlif istiqamətlərində 10 marşrut üzrə hərbi qulluqçuların nizami yürüyüşü başladı. Silahlı qüvvələrin təlim tədris mərkəzinin şəxsi heyəti mərkəzin qarşısından Şəhidlər xiyabanına, Cəmşid Naxçıvan qadına hərbi liseyin kursantları Səməd Vurğun bağından Bülbül prospekti və Neçilər prospektindən keçməklə Azadlıq meydanına Heydər Əliyev adına Azərbaycan Ali Hərbi Məktəbinin, Hərbi Təyyarəçilik Məktəbinin və Hərbi Dənizçilik Məktəbinin kursantları isə Azneft dairəsindən Azadlıq meydanına yürüş etdilər. Hərbçilərin yürüyüşü hərbi orkestrin marşları ilə müşahidə olunurdu. Yürüyüş paytaxt əhalisi tərəfindən maraqla qarşılandı. Bir qrup gənc isə yürüyüş müddətində Azərbaycan bayraqları ilə hərbi keçidi müşahidə etdi.